Əziz həmvətənlər, bugün Kəlbəcər rayonu işğaldan azad olundu. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Əziz Kəlbəcərlər, gözünüz aydın olsun. Doğma rayonunuz işğaldan azad olundu. Bu günü Azərbaycan xalqı uzun illər ərzində səbirsizliklə gözləyirdi. Kəlbəcər rayonu 1993-cü ilin aprelin 2-sində işğal edilmişdir. Günahsız insanlar öz dədə-baba torpağından vəhşicəsinə qovulmuşdur. Kəlbəcərin tarixi abidələrinə, təbiətinə böyük ziyan vurulmuşdur. Kəlbəcər rayonunun işğal altına düşməsi böyük faciədir. Hər bir rayonun işğal altına düşməsi böyük faciə idi. 92-ci ilin may ayında Şuşa və Laçın rayonlarının işğal altına düşməsindən sonra Kəlbəcərin də işğal altına düşməsi Ermənistanla Dağlı Qarabağ arasında coğrafi əlaqə yaratdı. Hər kəs yaxşı bilir ki, keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin Ermənistan Respublikası ilə sərhədi yox idi. Ermənistanı Dağlı Qarabağdan Laçın rayonu ayırırdı. Laçın dəhlizi ayırırdı. Və Laçın, Şuşa və ondan sonra Kəlbəcər rayonlarının işğal altına düşməsi böyük ərazidə Ermənistanla Dağlı Qarabağ arasında coğrafi bağlantı yaratdı. Və düşmənin məqsədi məhz bundan ibarət idi və Kəlbəcərin işğal altına düşməsindən sonra demək olar ki, Ermənistanla Dağlı Qarabağ arasında bir çox yollar vasitəsilə əlaqə yaradıldı və ilk növbədə silahlar, texnikalar, canlı qüvvə göndərilmişdir. Eyni zamanda sonraki Ermənistanın işğalçılıq siyasətinə də bu böyük üstünlüklər təmin etmişdir.